İclasında ötən iclasın davamı olarak ittiham tərəfindən təqdim olunmuş video sujetlərə baxış keçirildi və bu baxış zamanı həm prosesin yürüyüş mərhələsi, həm də ki Milli Məclisin qarşısında keçirilən aksiya eyni zamanda sonradan bəzi iştirakçıların Milli Məclisə daxil olması səhnələri göstərildi və bizim tərəfimizdən məsələ qaldırıldı ki İttihamı göstərdiyi, təqdim elədiyi bu video görüntülərin bizə aidiyyatlığı ilk öncə sübut olunsun ki, oradakı görüntülərin bizə hər hansı aidiyyatı var mı? Və təbii ki, buna hər hansı aydınlıq gətirilmədi. Eyni zamanda göstərilən video sujetlərdən nə məlum oldu? Birinci bəlli oldu ki, bizə qarşı irəli sürülmüş iddiamda göstərilir ki, biz bu aksiyanı Milli Məclisə daxil olan insanları güya biz təşkil eləmişik. Bəlli oldu ki, ümumiyyətlə Milli Məclisə daxil olan şəxslərin içərisində, video gördülər də, bir nəfər də olsun cəbhəçi görsənmir, xalq cəbhəsinin üzvü görsənmir. Bu halda sual yaranır. Əgər bunu xalq cəbhəsi təşkil eləmişdirsə və o xalq cəbhəsinin rəhbərliyinə daxil olan 4 şəxs bugün o təqsirləndirilən şəxs qismində həm də təşkilatçı kimi ittiham olunursa, onda cəbhəçilərin iştirakı burada necə olubdur? Necə olub ki, bütün kütləvi səhnələr video lentə alındığı halda, görüntü alındığı halda orada bir nəfər olsun xalq cəbhəsi partiyasının üzvünün iştirakı görsənmir. O video görüntülərdə görsənən şəxslərin heç birini nə xalq cəbhəsi rəhbərliyi tanımır, nə onlar xalq cəbhəsi rəhbərliyini tanımır. Bir-birini tanımayan, rabitədə olmayan adamlar necə bu işi təşkil edə bilərdi? Yəni, buradan bir absurd çıxır ortaya və bəlli olur ki, irəli sürülmüş iddiam bu məsələdə özünü təsdiqləmir. Digər bir iddiamda irəli sürülmüş məqam ondan ibarət idi ki, orada zorakılıq tətbiq olunub, Milli Məclisi müdafiə edən polislərə qarşı zorakılıq tətbiq olunub. Deməli, təqdim olunan video sujetlərə baxış zamanı biz bunu dəfələrlə, bir dəfə də yox, dəfələrlə qaldırdıq və sual verdik ki, buyursunlar, prokurorlar göstərsinlər ki, orada zorakılıq hadisəsi. Çünki ittiham haqqında göstərilir ki, ay nə bilim, kubik boyda daş atdılar, ay nə bilim, hansısa polisi ayaqladılar, keçdilər. Bir dənə olsun, fakt göstərilsin ki, təqdim olunan video sujetdə. Hər hansı polisin qolundan tutub itəliyiblər. Belə bir dənə də olsun fakt görsənmədi. Və bəlli oldu ki, polisə qarşı, Milli Məclisi müdafiə edən şəxslərə qarşı hər hansı zorakılıq tətbiq olunmuyub. Milli Məclisin Mühafizə İdarəsinin rəhbəri gəlib burada şahid ismini ifadə vermişdi ki, biz zəncir varib durub orada gələn iştirakçıların qarşısını kəsirdi. Ancaq video sujetdə bəlli oldu ki, həmin şəxs fərdi olaraq durub bir kənarda, heç nəyə qarışmır. Sonra qapı, Milli Məclisin qapısı ittiham haqqında göstərildiyi kimi qırılmayıbdı. Sadəcə olaraq qapı çölə tərəf açılıb, əgər kütlə çöldən təzyiq göstərirsə, bu qapı içəri qırılırsa içəri tərəf açılmalıdır və yaxud da qapının şüşəsi sındırılmalıdır. Çox üzr istəyirəm. Qapı çölə tərəf çox sərbəst şəkildə açılır. Bir qismi insanlar içəri daxil olur və maraqlı nüanslardan biri nədən ibarətdir? Mən bizim dinləyicilərin də diqqətinə çatdırmaq istəyirəm. Deməli, orada ilk baxışdan görsənir ki, içəridə heç kim yoxdur. Sadəcə kütlə çöldə var, içəri daxil olmaq istəyir. Və içəri daxil olundan sonra içəridə deməli hazır kamera, ASTV-nin işçiləri kamera ilə hazır gözləyirlər ki, orada çəkiliş aparsınlar. Sual yaranır. Əgər içəri heç kim buraxılmırsa, içəridə hər hansı hadisənin olacağı əvvəlcədən proqnozlaşdırılmırdısa, necə olur ki, Azərbaycan televiziyasının işçisi gedib orada kamera ilə gözləyib, hazır gözləyib ki, orada çəkiliş yaparsın. Normalda həmin daxil olma anı Milli Məclisdə quraşdırılmış o giriş kameraları tərəfindən qeyd alınmalı idi. Daha operator işi ilə çəkilməməli idi. Sonra diqqəti çəkən məqamlardan biri nədən ibarət oldu? Orada bir yerdə bir taxtanı, harcısı əl boyda hissəsini sındırıblar, bir də bir kompüteri yerə salmışlar. Deməli, bütün bunları törədiləndə kameraman öncədən içərdə olur. Fikir verin, kameraman öncədən içərdə olur. Bütün prosesi çəkir, ancaq sonradan montaj əsasında kəsilib həmin hissə çıxarılıb. O taxtanı qıran və yaxud da kompüteri yerə salan şəxsin üzü görsənmir. Kimdir bunu eləyən? Niyə o çəkilişdə görsənmir? Çəkiliş aparılıbsa. Hətta o kameraman tərəfindən bu çəkilməyibsə də Milli Məclisin kamerası tərəfindən bu çəkilib göstərilməlidir. Üz bəlli olmalıdır və həmin şəxs məsuliyyətə cəlb olunmalıdır. Ancaq həmin şəxs ortada yoxdur. Sonra nə görürük biz? Həmin video sujetdə görünür ki, bir nəfər şəxs üzü açıq şəkildə digər kameralara düşmüş şəxs paduşkanı götürür divanın üstünə, yastığı götürüb
lüsturun üzerine atır ve məqsəd o lüsturda hər hansı bir xəsarət yaratmaq ki, qırılsın, düşsün yerə, amma bir dağıntı görüntüsü yaradılsın. Aksiya iştirakçıları həmin şəxsin qarşısını alırlar və yenə son anda zorakılıqla çalışır ki, yastığı yuxarı tutulmasın ki, bir xəsar yetirsin. Ancaq hər hansı bir hadisə baş verir və aksiya iştirakçıları, oradakı polis yox, mühafizə idarəsinin işçiləri yox. Məhz aksiya iştirakçıları həmin şəxsin qarşısını alırlar. Və bugün bu təqsirləndirilən şəxs qismində istintaqa cəlb olmuş şəxslərin içərisində həmin şəxs yoxdur. Onun üzü düşüb ora, bütün göstəriciləri bəllidir, ancaq o istintaqa cəlb olunmuyub. Niyə cəlb olunmuyub? Deməli, bu adam bu işə təşviq olunub, əvvəldə yönləndirilibdir. Və bu adam arxain şəkildə bunu həyata keçirməklə əslində əvvəlcədən nəzərdə tutulmuş senarinin icrası ilə məşğuldur. Sonra başqa bir nüans vardı burada, görünən video süjetlərdə. Bir epizodda, deməli, ittiham haqqında göstərilir ki, xeyli sayda maşına xəsarət yetirilib, yəni şüşəsi sındırılıb, hansısa harasısa əzilibdir və bir maşın da aşırılıbdır. Deməli, bir maşının aşırılma epizodu göstərilir və o epizodda yer alan şəxslərin heç biri istintaqa cəlb olunmuyurdu. Əgər bu maşının aşırılması cinayət tərkibi yaradırsa, onda bu cinayəti eləyən şəxslər nə istintaqa cəlb olunmuyurlar, nə bu cür təqsirləndirilən şəxslərin arasında onlar yoxdur. Maşının aşırılmasına iştirak eləməyən və o prosesdə hər hansı aidiyyatı olmayan adamlar bugün orada təxribat törətmək adı ilə mühakimə olunurlar. Ancaq o prosesdə iştirak eləyən və üzləri video görüntüyə düşmüş şəxslər, video kadrlara düşmüş şəxslərin heç biri orada yoxdur. Və o cümlədən maşına xəsarət yetirir. Bir neçə maşına xəsarət yetirir. Ərazi bütövlükdə video kameralardan qeydə alınır. Orada dövlət orqanlarının mühafizə orqanlarının operatorları işləyir. Bütün nüanslar çəkilibdir. Bir nəfər də olsun maşının şüşəsini sındıran, maşına xəsarət yetirən şəxs orada görsənmir. Niyə görsənmir? Niyə bu adamlar məsuliyyətə cəlb olmayıblar? İttiham haqqında bizə qarşı irəli sürülmüş ittihamda göstərilir ki, ittiham bunun üzərində qurulub. Mən bunu xüsusi olaraq ona görə qeyd edirəm ki, bunun üzərində qurulub ki, Asif Yusifli orada başına haradasa 50-60 nəfərlik bir heyət yığıb, onlara göstərişlər veribdir. Deməli, təqdim olunan video süjetdə nə görsənir? Ümumi kütlədir, orada heç kim ayrıca bir kolon şəklində, ayrıca qrup şəklində durmuyubdur və iddia olunduğu kimi Asif Yusifli'nin hər hansı tərkibindən ayrı durması səhnəsi yoxdur. Və o səhnə yoxdursa, qaranlıqda insanların üz cizgiləri zorla seçilirsə, başları güclə seçilirsə, bütün yerlərdə göstərilir, aypara bığlı, nə bilim, əyri bığlı şəxs, insanın üzü seçilmədiyi halda hilal bığlı şəxs kənarda necə onun bığ quruluşu orada təsvir oluna bilərdir. Və belə bir görüntü də yoxdur ki, təsəvvür edin, bir epizod göstərilmədi ki, orada Asif Yusifli 10 nəfərdən, 15 nəfərdən durmuş olsun. Yaxşı, bizə qarşı bu ittiham irəli sürülürsə, bu ittihamın irəli sürdüyü video görüntülər həmin irəli sürülmüş İttihamı təsdiq edən görüntüləri təqdim eləməlidir. Bu görüntülərdə belə bir şey yoxdur. Əgər çəkiliş gedibsə, meydan bütövlükdə çəkilibsə, həm ümumi fonda çəkilibsə, həm ayrı-ayrı hissələr, epizodlarla çəkilibsə, niyə Asif Yusifli'nin orada olduğu adamlardan bir nəfər görsənmir, niyə 5 nəfərdən o bir yerdə görsənmir? Yalnız ötən prosesdə Asif Yusifli'nin məhz kolonda hərəkət elədiyi səhnə göstərilir, orada da çağırış edir ki, bu Qarabağ üçün keçirilir bu aksiya, burada hər hansı siyasi tələb səsləndirilmir və bizim tələbimiz yalnız Qarabağdır ki, öldürülmüş generalımızın qisası alınsın. Bu epizoddan başqa Asif Yusifli'nin hər hansı formada orada iştirak edib-etməliyi görsənmir. Bir nəfər də olsun, nə Asif bəy, nə xalq cəbhəsinin üzvünün Milli Məclisə nəinki daxil olması, Milli Məclisin qarşısında olması, onun həndəvərində olması belə görsənmir. Və aydın görünür ki, heç bir halda xalq cəbhəsinin bu işə hər hansı aidiyyatı yoxdur. Bu işdə hər hansı nə təşkilatçı qismində, nə icraçı qismində hər hansı iştirakı yoxdur. Və biz bu məsələləri dəfələrlə qaldırdıq. Hətta o video süjetlərin göstərilməsi anında şəxsən mənim tərəfimdən də bir neçə dəfə qalxıb ittiham müdafiə edən prokurorlara müraciət olunur ki, xahiş edirik, zəhmət çəkib göstərin, sizin tərəfinizdən bu sübut təqdim olunubsa, bunun göstərin ki, burada bunun bizə birinci aidiyyatı nədən ibarətdir? İkinci tərəfdən də irəli sürülmüş ittiham, iddialar o video süjetlərdə, görüntülərdə necə təsdiqlənir? Mən ayrı-ayrı epizodlara fikrimi bildirdim. Heç bir epizodda irəli sürülmüş iddiam təsdiqlənmir. Nə zorakılıq faktı yoxdur, nə
nə cəbhəçilərin orada iştirakı yoxdur, nə hər hansı təşkilatçı icraçı qismində iştirakı yoxdur, nə Milli Məclisə zorakı şəkildə daxil olma yoxdur. Əksinə o göstərilir ki, deməli Milli Məclisin qarşısı müdafiəsiz buraxılıbdır. Həmin vaxtda orada video süjetdə göstərilir ki, qarşıda olan polislər kordon şəklində çıxıb cəmaat arasından çıxıb sakitcə gedirlər və Milli Məclis demək olar ki, sahibsiz başına buraxılır və qapılar da çölə açılır və adamlar da qeyri-şüuri olaraq bu kütlə psixologiyasına aid olan bir məsələdir. Hər xalq bir yerə yığışıbsa, tələbləri varsa, tələb də nədir ibarətdir? Qarabağla bağlı olan tələbdir. Adamlar körə fəhm qeyri-şüuri olaraq dünyaya daxil olurlar. Daxil olandan sonra nə edirlər? Orada Qarabağla bağlı tələblər səsləndirirlər. Və hesab edirlər ki, bir dövlət orqanına daxil olub orada tələblərini səsləndirsələr, yəqin ki, daha diqqətə alınır və orada səfərbərlik istəyirlər ki, biz gedib Qarabağda görüşmək istəyirik. Sonrakı epizodlarda görsənir ki, polis gəlir, o adamlara sözə çıxmasını deyir və adamlar heç bir müqavimət göstərmədən, heç bir zorakılıq olmadan adamlar polisin əmrinə tabi olurlar, göstərişinə tabi olurlar və həmin ərazidə tərk edirlər. Sonrakı son epizodda isə meydanda İnsanlar toplanıblar və o insanlara qarşı hər hansı polisin dağılın əmri verilmədən başlanılır su çiləndir onların üzərinə. Sanki kütlə bir təzyiq olunur ki, o tərəfdən də bir əks reaksiya olsun. Yəni xalqın orada toplaşan xalq vətən üçün toplaşır, Qarabağ üçün toplaşır. Onların hər hansı daxili ixtişaş yaratmaq, təxribat yaratmaq niyyəti olmayıbdır. Və bu prosesdə o təxribat yaradan, o hər hansı deyəcək, polis maşınında ziyan vuran şəxslərin də üzlərinin, simalarının məhz gizlədilməsi, onların məsuliyyətə cəlb olunmaması onu göstərir ki, bunun özü təşkil olunmuş bir iş olubdur. O xalqın arasında, o ümumi görüntülərdə heç bir kəs, yəni vətəndaş bu prosesdə iştirak edəmir. Və ona görə də hesab edirik ki, yenə də yəni o fikri biz hər prosesdən sonra bunu vurğuluruq ki, bizə qarşı, bu proses iştirakçılarına qarşı səsləndirilən, irəli sürülən tam əsasızdır. Və tez-tez orada təsəvvür edin, iddiamız siyasi xarakterini həm də nə göstərir? Orada deyilir ki, adamlar istefa tələb ediblər. Güya ki, bu istefa tələb etmək hər hansı artıq təxribatın təsdiqidir. Bu bir siyasi hüquqdur. Əgər sən insan kimsə istefa tələb edirsə, buna görə bunun əməlində cinayət tərkibi axtarsansa, bu artıq məsələyə obyektiv, ədalətli yanaşma deyil, məhz siyasi konyunkturanın yanaşmanın nəticəsidir. Və sonrakı video görüntülərdə nə görsənir? Video görüntülərdə o görsənir ki, o adamlar orada Nəcməddin Sadıqova istefa tələb edirlər. Heç orada yəni dövlət başçısına yönəli istefa da səsləndirilmir. Nəcməddin Sadıqov istefa verir. Və sonrakı prosesdə də xalqın o tələbinin haqlı çıxdığı görsəndi. Hərbi əməliyyatlar başlanarkən nə baş verdi? Dövlət rəhbərliyi tərəfindən Nəcməddin Sadıqov tutduğu vəzifədən kənarlaşdırıldı. Prosesdən izolyasiya olundu. Niyə? Çünki adam Rusiyanın Azərbaycan ordusundakı agentura şəbəkəsində rəhbərliyi ilə şəxsdir, Rusiyaya xidmət edən şəxsdir, çoxsaylı təxribat hərəkətlərində, Azərbaycan ordusuna qarşı törədilmiş təxribat işlərində bu adamın əli var, bu adamı xəyanətkar kimi Azərbaycan cəmiyyəti tanıyır və xalq da haqlı olaraq Rusiyanın adamının Azərbaycan ordusunda yüksək mövqə tutmasına, qərargah rəisi vəzifəsində olmasına etiraz edir və insanlar o fikirdədirlər ki, belə bir Rusiyaya bağlı adamın bizim qərargah rəisi olması bizim uğurlu hərbi əməliyyatlar aparmağımıza mane ola bilər. Ona görə də tələb səsləndirdilər və bu tələb də sonradan prosesdə onu göstərir ki, doğru tələbmiş, bu tələb də yerinə yetirildi. Buna görə o istefa tələbini səsləndirdiyinə görə insanlara məsuliyyət mi daşır? İnsanlara buna görə ittiham mı irəli sürüləcəkdir? Və sonradan bunu məqsədli şəkildə istifadə edib, adamlar orada istefa tələb edirdilər deyib, güya ki, işdə cinayət tərkibi görüntüsü yaratmaq nə hüquqa yaraşmaz, nə mənəvi baxımdan, nə siyasi baxımdan doğru olan hərəkət deyil. Və hesab edir ki, bu prosesin gedişi, əslində məhkəmə prosesinin gedişi bütövlükdə Qarabağ məsələsi ilə bağlı təşkil olunmuş, düzülüb qoşulmuş bu ittiham aktının iflasını göstərir və mən buradan çağırış edirəm ki, belə bir iflas eləmiş, artıq qeyri-ciddi səviyyəyə düşmüş, hər hansı sübuta əsaslanmayan, cəmiyyətdə böyük narazılıq yaradan, beynəlxalq səviyyədə də hətta bunun saxta olduğu etiraf olunan, qəbul olunan bir cinayət işi əsasında hökm çıxarılarkən diqqətli olsunlar və bu məsələdə yol veriləcək hər hansı səhv, hüquqa zidd olacaq, veriləcək hər hansı hökm həm cəmiyyətimizdə narazılıq yaradacaq,
Qarabağ məsələsinə görə hakimiyyətin bu məsələdən öz siyasi rəqiblərinə qarşı bir repressiya vasitəsi kimi istifadə etməsi təsiratı yaradaraq rejimə qarşı narazılığı genişlənməsinə səbəb olacaq. Eyni zamanda bu beynəlxalq səviyyədə Azərbaycanda növbəti dəfə siyasi repressiya haqqı kimi qiymətləndiriləcək, növbəti dəfə insan hüquqlarının kobud şəkildə pozulması haqqı kimi dəyərləndiriləcək, növbəti dəfə məhkəmələrin, hakimiyyətin əlində siyasi rəqiblərə qarşı siyasi alət olduğu, siyasi sifariş yerinə yetirdiyi ilə bağlı fikri qənaəti möhkəmləndiriləcək və bunun əsasında da Azərbaycana qarşı daha sərt beynəlxalq münasibətin formalaşmasına gətirib çıxaracaqdır. Bununla bağlı biz dəfələrlə fikrimizi bildirmişik. Qarabağla bağlı məsələlərin indiki həssas məqamında beynəlxalq səviyyədə çox həssas ölkəmizin imicinin yaxşılaşdırılmasına ehtiyac duyulduğu bir zamanda belə bir kobud səhvə yol verilməsi bizi Ermənistan qarşısında çox əlverişsiz, uyğunsuz bir vəziyyətə sala bilər. Bu təkcə burada təqsirləndirilən şəxslərə münasibət məsələsi deyil, bu həm də ölkəmizin, dövlətimizin imic məsələsidir və beynəlxalq səviyyədə Azərbaycanın haqlı mövqeyini, Qarabağ məsələsi ilə bağlı haqlı mövqeyini duyurarkən bizim haqlı görünməyimizi şərtləndirən faktorlardan biridir və bunu nəzərə almaq lazımdır. Təşəkkürlər. Növbəti proses? Növbəti proses 3-cü günü saat 11-in yarısında davam edəcək. Bu həftə. Bəli, sabah yoxdur. Gəlin bir də şəkil.